Dostlar, deməli bizdə vəziyyət nə təyirdir? Mövzumuz çoxdur, amma konkret olaraq icazə verir, mən təzili 3 günün son 3 günün hesabatını verim. 6 avqustda bizim hesabımızda 870 manat Azərbaycanda 80 minlik ailənin topladığı pul var idi. 870 manat. 7 avqustda deməli 5 nəfər hərəsi 1 manat, 2 nəfər 2 manat, 2 nəfər 3 manat hərəsi. Bir nəfər 4 manat, 5 nəfər hərəsi 5 manat, bir nəfər 10 manat, bir nəfər 21 manat, bir nəfər 33 manat ödəməyə 108 manat yardım etdilər. Sağ olsunlar. 8 sentyabrda 2 nəfər 1 manat hərəsi, 2 nəfər hərəsi 2 manat, 3 nəfər hərəsi 3 manat, 2 nəfər hərəsi 5 manat, bir nəfər 6 manat, 3 nəfər hərəsi 10 manat, bir nəfər 12 manat, bir nəfər 13 manat, bir nəfər 20 manat, bir nəfər 50 manat, bir nəfər 60 manat. Təşəkkürlər, minnətdaram. 8 sentyabrda 216 manat yardım oldu. 9 sentyabrda, yəni dünən bir nəfər 2 manat, 3 nəfər hərəsi 5 manat, bir nəfər 10 manat, 27 manat yardım oldu. Və beləliklə bu gün Azərbaycandakı bizim 80 minli ailənin son 3-4 gündə hesabımıza elətdiyi yardımın ümumi məbləği 1221 manatdır. Onun 1000 manatı bu ayın 15-də gedəcəkdir İlham Aslanoğlunun həbsxana xərclərinə. Qalanını da görəcəyik ki, bizim harda zəruri işlərimiz var, ora xərcləyək.